Karpas kanalı ox atan bürcü üçün 2021-ci ilin maliyyə proqnozunu təqdim edir. Maliyyə sahəsində çox optimist olan ox atanlar pulları varsa xərcləyərlər, yoxsa xərcləməzlər. Onlar üçün pul prioritetləri sırasında deyil. Ox atanlar hər şeyi böyük ölçülərdə düşünürlər və böyük məbləğlərlə oynamağı sevərlər. Buna görə də riskləri də böyük olur. Onlar insanın özünə etdiyi investisiyanın ən yaxşısı olduğunu düşünürlər. Macəranı sevərlər və bu səbəblə də uzun səyahətlər üçün pul xərcləməkdən çəkinməzlər. Pulu həyatı tanımaq, özünü inkişaf etdirmək, əylənmək üçün bir vasitə olaraq görən ox atanlar təcrübə və investisiya mövzularında çətinlik çəkə bilərlər. Əziz ox atanlar, siz 2021-ci ildə indiyədək özünüzə də bəlli olmayan imkanlarınızı biləcək və irəliyə doğru sıçrayış edəcəksiniz. Problemlərdən çıxış yollarını öyrəndikcə həyatlarınızı daha da yüngülləşdirə biləcəksiniz. Hansısa yeni bir ideya və ya layihə öküz ilində sizə böyük qazanc gətirə bilər. Bu yolda sizə yalnız təmkinsizliyiniz mane ola bilər. Ona görə də işə başlamazdan əvvəl düşünülmüş bir plan qurun və nə olursa olsun, həmin plana uyğun yolla davam edin. Ürəyinizdə şübhələr baş qaldırsa belə, başladığınız işi yarı yolda qoymayın. Diqqət yetirməli olduğunuz əsas məsələ isə iş ortaqlarına olan sonsuz etibardır. Lazımsız xərclərdən qaçın. Tarpas kanalı 2021-ci ildə, yəni öküz ilində hər kəsə uğurlar arzu edir.